Salam dəyərli izləyicilərim. Bugün sizə Məhəmmədlidə, Məhəmmədlinin gözəl yerində 2 sot yarım torpağın içində yerləşən əzizlərim, elə bu evə 8 otaq demək lazımdır. Çünki necə aşağıda, eləcə də evin yuxarısıdır. Yəni çox qəşəng, çox keyfiyyətli tikilmiş, çox bəzəkli gəlindir. Gözəl evi sizə təqdim edirəm. Əzizlərim, evimiz baxın görün yerdə neçə daş hündürdür. Həm cüt daşla inşa olunub. Qabaqda belə cam balkonu. Demək olar ki, da bundan gözəli bu tərəflərdə yoxdur da. Qiymət də 130 min manatdır. Əzizlərim, sənəd paket qupça. Yəni evin də, torpağın da qupçası var. Demək olar ki, bu ev 2 mərtəbədir. Prosto bir aşağıda biraz, yəni natamam təmirdir. Amma yuxarı tam hazır. Yəni hər şəraiti də qoyulub əzizlərim. Düz yolun qırağı. Maşallah. Vallahi bunu Navastrokaya dəyişmərəm mən. Çox səliqəli evdə əzizlərim. Hər kim alsa Allah xeyrini versin.